Neçə bəyəm var, rahatsız deyirlər. Bu da heç nə, hamısı heç nədən razı deyirlər. Heç nədən. Ona görə ki, nə bilim, valla, sünət tarix yazırlar, güyə normal nədir, zatı. Nə bilim, keyfiyyəti yoxdur. Məbləğə görə müəyyən şeylər, yəni daha çox azaldırlar. Tərkibini daha çox kimyəviləşdirirlər. Təbiiliyi itirib kimyəviliyi artırırlar qiymətə görə. Qidalarının yaxşısı da var, keyfiyyətsiz də var. Belə sirədni, normal. Bu haqda valla heç nə demək istəmirəm. Siz özünüz məndən də yaxşı bilirsiniz. Bir dənə onu deyə bilərəm ki, keyfiyyətli olsaydı kaş ki, çox gözəl olardı. Nə bilim, eləsi olur, alırıq da, məsələn, gətirirsən, yeməli olunur. Bindən, indi heç vası qıdanın tərkibini 100% bilmək olmur, nədir, nədir, narazıyım. Orta səviyyədə, nə yalan deyim, yəni hamısı ilə demək olmaz. Bəziləri yaxşıdır, bəziləri yox, ona görə firmada da çəkmək olmaz yəqin ki. Belə orta. Yox, razı deyiləm qızım. Sadə o qədər kimyəvi məhsullardan istifadə edirlər ki, keyfiyyət yoxdur. Açığı, ümumiyyətlə, yəni söhbət Azərbaycandakı qidalardan getmir. Belə maqazində satılan qidalardan çalışıram maksimum uzaqlaşmağa. Tərkibi. Tərkibində hər şey var, yəni belə Mendeleyev cədvəli kimi bir şey var ona görə. Yox, razı deyiləm. Niyə? Necə niyə? Yəni nə mənada? Hər mənada, bir dənə al yeyinən o şirniyyatdan. Biraz yaşın çox varsa, mədən göstərəcək.